quzuların arxasınca gedəndə görmüşəm ki, elə oxuyuram, zümzümə eləyirəm. Küləkdən, gözlərdən, dillərdən, ürəkdən, arzudan, ümiddən, diləkdən, soruşdum hamıdan, soruşdum, kimsən sən? Sara xanım məni qıcaqladı, sən nə gözəl səsin, sən musiqi ilə məşğul ol. Qayanın quş qonmaz yerindən, Uşaqlıqdan həkim olmaq arzusuyla yaşayırdım. köçədən ötənin dilindən, soruşdum bu axşam, soruşdum, kimsən sən? Dedim ki, yaxşı, sən oxuyanı niyə söydün ki? Ben oxuyan mənəm də, oxuyan mənəm, ola bilməz. Necə yəni sənsən, sən həkimsən, o müğənnidir. Dedim ki, bəli dayı, elə o oxuyan müğənni həm də həkimdir, bax mənəm. Tapmışam izindən, qəlbimi görmüşəm gözündən. Gözlənilirdi, ola da bilərdi, çünki çox çətin o rayondan o rayona, yağışda, qarda, küləkdə, soyuqda, oradan ora insan nə qədər dözsün. Özündən, bəs niyə soruşdum hamıdan, kimsən sən, kimsən sən? Talehin yazısı qisməti var. O yazıdan da qaçmaq olmaz. O alın yazısından da qaçmaq olmaz. Dənizdə, səmada soruşdum, kimsən sən? Kimsən sən? Mən hal-hazırda 55 yaşındayım. Azərbaycanımızın dilbər göçələrindən biri olan Gədəbəy rayonunun Nəriman kəndində mən doğulmuşam. Valideynlərim hər ikisi kolxozçu olublar. Kənddə oxuduğum illər ərzində elə hey görmüşəm ki, çölə quzuların arxasınca gedəndə görmüşəm ki, elə oxuyuram, zümzümə eləyirəm, radiodan eşitdiyim mahnıları oxuyuram. Və beləliklə bir anda kəndə belə səs soraq yayılmışdı ki, Şamanın gözəl səsi var, gələcəyi var. O zaman həm də mənim musiqiyə marağımın yaranmağının bir səbəbi, demək, Azərbaycan Konsert Birliyinin hər yay, demək olar ki, aprel-may aylarından ta sentyabr-oktyabr aylarına qədər bizim rayona, demək, musiqi, tez-tez musiqi briqadaları gəlirdi Azərbaycan Konsert Birliyindən. O cümlədən Azərbaycanımızın bütün müğənniləri demək olar ki, həm Az Konsert Birliyinin solistləri, həm opera balet teatrının solistləri, həm musiqili komediya teatrının solistləri və s. kollektivlər gəlirdi. Lalə Qızlar ansamblı neçə dəfələrlə. Mən onların bütün konsertlərini dinləyirdim, sevə-sevə. Onlar gələn kimi mən demək olar ki, birinci yer gedib mən otururdum, onları qulaq asırdım. Və yadımda qalan odur ki, Sara xanım bizim kəndə tez-tez gəlirdi. Deyirdi ki, bu kəndin havası, bu kəndin təbiət gözəlliyi məni valeh eləyir.
belə oldu ki, Sara xanımın konserti ərəfəsində mən kəndimizdə olan o klubun yanında dayanmışdım. Konsertin başlamağına hələ bir 2 saat qalırdı. Rayondan demək Sara xanımın konsertində iştirak edən müğənnilər, ondan o ansamblın üzvləri hamısı biraz tez gəlmişdilər ki, biraz dolaşsınlar, ətrafa baxsınlar, təbiətin gözəlliyindən ilham alsınlar. Gördüm Sara xanım pilləkənlərlə düşdü aşağı, mənə çağırdı ki, ay oğlan, bəs bura gəl. Mən onda 8-ci sinifə keçmişdim. Gəldim, yaxınlaşdım, salam verdim, adımı soruşdu, adımı dedim. Dedi ki, gəl mənlə yavaş-yavaş gedək, bir baxaq görək mağazində zadda nə var, nə yox. Sara xanımla yavaş-yavaş addımlayırdım, məndən neçənci sinifdə oxumağımı soruşdu, nə iş görürəm, nə tər oxuyuram, valideynlərimi, hamısını dedim. Dedi ki, səsin varmı? Dedim ki, bəs musiqini çox sevirəm. Dedi, nəyi, hansı mahnıları, mənim hansı mahnımı oxuyursan? Mənə dedi. Bu söhbət 69-cu ildə olub, 1969-cu ilin yay ayında. Mən dedim, Sara xanım, bəs Göygöl mahnısını həmişə oxuyuram, məktəbdə də oxuyuram. Baxdı üzümə, dedi ki, Göygölü oxu görüm. Mən də başladım Göygöl mahnısından belə zümzümə eləməyə ki, gündüzlər səsləyir, oğlanı qızı, gecələr əks edir, ayı ulduzu, Aksuyun üstüdür yurdu yatağı, Aksuyun üstüdür yurdu yatağı, tarixlər şahidi səfalı Göygöl, tarixlər şahidi səfalı Göygöl, belə dumanlı dağların yaşıl qoynunda, dumanlı dağların yaşıl qoynunda, bulmuş gözəllikdə səfalı Göygöl, yaşıl gərdənbəndin gözəl boynunda, əks etmiş dağların cəmalı Göygöl, cəmalı Göygöl. Sara xanım məni qucaqladı. Sən nə gözəl səsin var. Sən musiqi ilə məşğul ol, musiqi ilə məşğul ol. Və Sara xanımın bu xeyir duasından sonra onu deyim ki, bir 15 yıl sonra bir el məclisində Sara xanımla görüşdüm. Yaxınlaşdım, boynunu qucaqladım, onun əllərindən, ağ saçlarından öpdüm. Dedim, Sara xanım, siz bilirsiniz mən kiməm? Dedi, televiziyada sən oxuyanda mən həmişə deyirəm ki, mən bu oğlanı hardasa görmüşəm. Hardan tanıyıram, yadıma düşmür. Dedim, Sara xanım, yadınızdadır, Gədəbəy rayonu, Nərman kəndi, 69-cu il, Göygöl mahnısını oxudum. Bir anın içində Sara xanımı üzünə elə bir sevinç qondu ki, onu o anda ancaq görmək lazım idi. Bir daha məni qucaqladı, öpdü, deyirəm axı. Mən sənə xeyir dua vermişdim, Ayşəm o. Uğurlar olsun, uğurlar olsun, oxu. Çox gözəl, çox gözəl, çox gözəl oxuyursan, oxu. Həştadıncı, 90-cı illər vaxt götürəkdə, yəni ki, o devirdə yəni çox populyar bizim müğənnilərimiz vardı və Şamo İsayevin şəxsən özünün dəsti xətti olan, öz teması, öz üslubu olan yəni ki, bir sənətkar idi və
dinləyicilər tərəfindən də çox yaxşı qarşılanırdı. Populyar müğənni idi bir sözlə və bilirsiniz, Şamonun ümumiyyətlə oxumaq tərzi tamamilə ayrılır başqalarından. Nə mənada? Elə bil ki, Şamo özündə cəmləşdirir həm müğənni, həm də aşıq, yəni ki, səsindəki o kənarları, o yəni aşıq musiqisi. Özdə mən sizə deyim ki, onun repertuarında çox aşıq musiqilər olubdur. Çox gözəl də yəni ifaları var. Amma onunla bərabər onun çox gözəl bəstəkarlarla yəni ki, iş birlikləri olubdur. Və mən deyim ki, bütün konsertlərdə, yəni hər bir tədbirlərdə Şamo İsayev həmişə yəni sevimli bir müğənni olubdur. Xalq tərəfindən rəğbətlə qarşılanır. Ritmik aşıq musiqiləri oxuyanda həddindən artıq mənim çox xoşuma gəlirdi. Mən bir müğənni olaraq xoşuma gəlirdi. Mən özüm də ona kənardan bir tamaşaçı kimi baxırdım, bilirsiniz. Şamo, bilirsiniz, bu günləri deyirlər ki, yalnız konsert düzdür. Biz konsertlərdə, zavodlarda, fabriklərdə, müəssisələr, müəyyən yerlərdə olurduq. İnanırsınız, o vaxt çəkmə fabriki var idi, ayaqqabı deyirlər də. Konditorski, yəni şirniyyat yerləri var idi, biskvitni var idi, çox yerlər. Rayonlar, kəndlər, kolxozlar, savxozlar, çox yerlər. Sonra şəhər kənarında kəndlərimizdə olan konsertlər, bilirsiniz nə qədər konsertlərdə olmuşuq. Yəni buna istək var idi, tamaşaçı istəyirdi ki, konsertə gedirdin. O zaman özləri sifariş edirdilər ki, biz bu müğənniləri istəyirik. Bu gün ola bilər ki, kimsə desin ki, siz bu yerdə gedib çıxış eləməlisiniz. Amma o zaman həqiqətən özləri istəyirdilər, afişalarımız vurulurdu, bilirdilər kim gələcək, heç bilet tapılmırdı, inanırsınız, bax belə olurdu. Dağları yadıma salanda tez-tez ki, ora tez-tez gedə bilmirəm. Halbuki körpəliyim, uşaqlığım o dağların qoynunda olub. Mənim ilk dinləyicim o dağların qoynundan axan bulaqlar, dərələr, çaylar, o çöl-çəmən olub, mənim ilk dinləyicilərim olubdu. Mən onların yanına indi biraz vaxt sarıdan gedə bilmirəm, az-az gedirəm. Gedəndə də elə istəyirəm ki, elə təbiətin qoynunda olum. Uşaqkən gəzdiyim o dağların düzdür zirvəsinə gedib çıxa bilmirəm, ancaq ki, baxıram, boylanıram. Nəzər yetirirəm ki, bəli, mən cavan olanda bax, o qayanın üstündə otururdum, oradan əlimi belə qoyurdum qulağımın dibinə, oxuyurdum. Ay duman gəl, geday lamay balam, o dağlardan, hey! Ay duman gəl, geday lamay sonu o dağlardan. Dağlar təzə bar eyləsin aceyran, aceyranım qadanalım. Bunu belə yadıma salam ki, bunu oxuyurdum. Uşaqlıqdan həkim olmaq arzusuyla yaşayırdım. Həkimlik sənətini çox sevirdim. Hətta bir dəfə yadımdadır, kənddə balaca bacım xəstələnmişdi. Gecənin bir aləmi gedib kəndimizdə olan, yaşayan o həkimi biz dəvət elədik ki, xəstəyə baxmağa, uşağa baxmağa. O zaman mən qəti qərara gəldim ki, yox, mən də həkim olacam. Mən də həkim olacam, insanlara belə xidmət eləyəcəm, onların sağlamlığı keşiyində dayanacam. Həqiqətən də elə o vaxtdan belə qəti qərara gəldim ki, nə olur olsun, mən də həkim olmalıyam.
Ona görə də mən 1962-72-ci illərdə orta məktəbi orada bitirdikdən sonra Nəriman kəndində 72-ci ildə mən tibb universitetinə, o vaxtı Nəriman Nərimanov adına Azərbaycan Tibb İnstitutu adlanırdı. O instituta mən daxil olmuşam. 78-ci ildə institutu bitirdikdən sonra bir il internatura keçmişəm. Sonra isə həkim kimi əmək fəaliyyətinə başlamışam. İnstitutumuzda fəaliyyət göstərən o Şəfa ansamblı vardı. Şəfa ansamblından başladım məşqlər eləməyə, onlarla çıxışlar eləməyə. Sonradan elə oldu ki, mavi gecələrin birində o yeni il axşamında mavi gecələr keçirirdilər. Məni Əminə xanım Dilbazı gördü, Çinar ansamblının rəhbəri. Dedi ki, oğlum gəl, mən rəqsləri qururam xalq mahnıları əsasında. Sən həmən mahnıları oxu. Araqçının məndədir Ceyran. Belə bir xalq mahnımız var. Onun əsasında Əminə xanım gözəl bir rəqs qurdu. Mən oxuyurdum. Araqçının məndədir Ceyran, sərmişəmcə məndədir Ceyran. Araqçının məndədir Ceyran, sərmişəmcə məndədir Ceyran. Aləm gözələ dönsə Ceyran, mənim gözüm səndədir Ceyran. Aləm gözələ dönsə Ceyran, mənim gözüm səndədir Ceyran. Aşığın çoxdur, sənin çoxdur, kipriyin oxdur, sənin oxdur. Dərdinlə mən dəliyəm, dərdinlə mən dəliyəm. Heç xəbərin yoxdur sənin, yoxdur. Şamoda bax çox qəribə bir yəni səs tembri var. Mən sizə dedim ki, o zilxan deyirlər də ona. Yəni zil səsdir. Amma bunun səsində bir yumuşaqlıq var sanki. O zil müğənnilərdə adətən biraz elə bir ki, qulağa nəsə də biraz vurur o zilin o ahəng səsi. Amma Şamoda çox belə yumuşaq səsdir. Baxmayaraq ki, zil səsdir. Amma o şaxraq bir səsdir. Bilirsiniz, elə bir ki, bir şəlalə kimi bəzən görürsən onun o zəngioları, yəni ki, o muğamlarda və yaxud mahnılarda özün biruzə verdirirdi. Şamonun oxuduğu mahnılar bu günləri onun təkrarı da yoxdur. Ki deyim ki, elə bir mahnı yazılıb ki, bəli ona bənzəyir, var o mahnılar. Yoxdur. Elə o zaman yazıldı, o zamanda da elə bax bu günə qədər gəldi, çıxdı ancaq onun ifasında. İllər keçib, düzdür indi hələ maşallah qocalığa çox var. Allah ömür versin deyək ona da, bütün müğənnilərimizə. Şamo İsayevin o şaqraq səsi ki var, bir xırıltı yoxdur, bir dəyişiklik yoxdur səsdə. İnsan baxmayın, illər keçdikcə həm illərdən, həm də ki yaşlandıqca görürsünüz səs dəyişir, biraz qalınlaşır, nəsə olur. Bu insanın səsi bu gün də bulaq kimi axır. Mən yandım ayağınca, mən aşıq ayağınca, mən yandım ayağınca, kəsib yastığı yanı xanım yalvardım o yanınca, kəsib yastığı yanı xanım yalvardım o yanınca, nalaydı yarım nalaydı, nalaydı yarım nalaydı, tapqara bir şey olaydı, hamıya çirkin olsam da bala yarıma göşey olaydı, hamıya çirkin olsam da yarıma göşey olaydı. Tibb İnstitutunu bitirəndən sonra əmək fəaliyyətinə təcili yardım sistemində başlamışam. Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyası mövcuddur. Mən orada əmək fəaliyyətinə başlamışam. İlk illər demək olar ki, təxminən bir il
mən də o birisi həkib yoldaşlarım kimi çağırışlara gedirdim. Çağırışlara gedirdim və bu o illərə təsadüf eləyir ki, artıq mənim televiziyada, Azərbaycan teleməkanımda bir neçə konsert proqramlarında çıxış eləmişdim və xoşa gəlimli bir neçə mahnıları oxumuşdum. O cümlədən o mahnılardan biri də Ələkbər Tağıyevin Qonşu Qız mahnısı idi. Uşaqkən oynardıq biz bir bağçada, əsla yorğunluğu salmazdıq yada. Dolaşıb yanaşıb çəmənlikləri, həvəslə toplardıq tər çiçəkləri. Doğanda səhər çıxardıq evdən, həm sən həm də mən qonşu qız. Dostanda günlər qaçardıq çölə, verib əl-ələ qonşu qız. Həkimlər bilirlər ki, gecə çağırışları biraz demək ciddi çağırışlardır. Belə çağırışların biri, günlərin bir günü mənim növbəm gəldi, çatdı. Mənə çağırışa verdilər ki, bu ünvana getməlisən. Bəli, biz vaxt itirmədən getdik, gördük dalanda, göstərilən ünvanda, dalanda bir cavan oğlan dayanıb bizi gözləyir. Bəli, qarşıladı, gecə saatları idi, bizi apardı içəri. Salam, əleykə salam, yaşlı bir insan uzanıb. Mən yaxınlaşdım, başladım xəstə ilə ona lazım olan birinci yardımımı eləməyə. Və bu zaman gördüm ki, o bizi qarşılayan oğlan maqnitofonu başladı, maqnitofon gördüm çalışmağa, oxumağa başladı. Gördüm mənim həmən o bir neçə gün bundan qabaq televiziya vasitəsilə oxuduğum mahnılar, bunlar televiziyadan köçürdüblər və oxumağa. Elə məqam ona çatdı ki, Qonşu Qız mahnısını oxudurur. Mən də sakitcənə qulaq asasa, xəstəyə baxıram, onun qan təzyiqini ölçürəm, nəbzinə, ora, bura, ürəyinə, hər şey nə lazımdır mən xəstəyə göstərdim. Gördüm, xəstə ağsaqqal biraz narahat olur ki, bəs orada musiqinin səsi var, həkim burada çalışır. Dedi ki, biraz zarafatyana sözlər dedi, oxuyanın ünvanına ki, səsini kəsdir, görək, həkim burada nə iş görür? Nə iş görür? Görürsən ki, həkim burada məşğul olur, sən də orada maqnitofon oxudurursan. Heç nə demədi, oğlan maqnitofonu söndürdü. Mən yardım elədim xəstəyə, nə lazımdır? Hamısını elədim. Duranda ayağa dedim ki, yaxşı, sən oxuyanı niyə söydün ki? Mən oxuyan mənəm də. Oxuyan mənəm, ola bilməz. Necə yəni sənsən, sən həkimsən, o müğənnidir. Dedim ki, bəli dayı, elə o oxuyan müğənni həm də həkimdir, bax mənəm. Gəldim sizi, bax, çox şadam ki, siz artıq məni özünüz gülər üzlə yola salırsınız. Məni qucaqladı, öpdü, dedi, ayaq al. Sən Allah mənə başda, mən bilməmişəm. Bilsəydim, deyərdim, biraz da o sevdiyim mahnıdır, o xodunu çox eləyərdim. Bizdə yaşad oldu, keçdikcə illər, nə tez var ağlanıb, ötdü fəsillər. Uşaqlıq anları qaldı yarxada, ara bir düşünüb salıram yada. Gəl əzəl ki tək biz gülə-gülə, verək əl-ələ qonşu qız. Hər mahnını bəyənən deyil diyor. Yəni bilirsiniz, onun o bəhrələnən, o çeşmələrdən sanki o elə bir ki ilham alırdı və xalq musiqisinə yaxın olan musiqiləri o qəbul edirdi. Və məndə də biraz xalqlıq, yəni ki, həmişə olubdur. Yəni ki, mən o köklərə həmişə istinad eləmişəm və o baxımdan bizi o birləşdirdi və ilk mahnımız bizim deməli gecə bayatları oldu. Bu çox bir romantik bir mahnı idi. Deyim sizə ki, sözləri çox qəribədir ki, sözləri Zərxanım Ülvi adlı bir şairəmiz vardı, o yazıb və
Qəzəl isə Əliağa Bakir, bizim klassik o Qəzəlxanın sözlərində çox qəribə bir mahnı idi. Və mən deyim sizə ki, burada hardasa Şamu o bilirsiniz dəşti şur elə bir muğam üstündə köklənmiş bir musiqi idi. Əvvəldə bir çox gözəl bir romantik, o ulduzlu gecələrin romantikasını yaratdı. O gecə, yəni mahnının adı ilə bağlı, gecə bayasıları ilə. Və sonra mahnı yavaş-yavaş elə bir ki, o səmalardan gəlir aşağıya və bir oynaq, ritmik bir mahnıya çevrilir. Və hətta sonra o qədər yəni ki, uğurlu oldu ki, onun ifası o vaxtı konsertlərdə, yəni ki, televiziyalarda o mahnını oxudu və sonra bir gözəl bir klip çəkdi. Soruşursun səni Bakir ki, düşərsən yadıma. Hardasan nazlı gülüm, başı bəlalım bu gecə. Aman ayım, anacım. Televiziya çıxışlarında bəzən duet mahnılar da mən oxumuşam. Müğənni xanım Səbinə xanım İlyasova ilə neçə illər Rəngiz xanımla yoldaşlıq eləmişəm. Nüşabə xanım bizim elə ailəmizin qızı olub. O zamanın populyar müğənniləri idik, o da mən də. Millət xalq da çalışırdı ki, tanınmış müğənniləri, sevdiyi müğənnilər aparsınlar. Mənim onunla çox duetlərim olubdu. Ninnə yarımı lap çox oxuyardıq, hamı istəyirdi. Bizim ifamızda da gözəl alınırdı ikimizin. Çox duetlərimiz var idi, tək o yox. Sandığa girsəm neylərsən, bunlar var idi. Sonra əlbət evə gələrsən, valla görsənə mən neylərəm, bax bunlar. Çoxlu gənclər kimi mən də öz ailə həyatını quranda əlbəttə özümün istəyimlə, gözəl bir ailənin evladınla mənim ailə qurmağım elə məni hər tərəfli qane elədi. Məni başa düşən bir insan, ailə canlı, qayğıkeş, mehriban bir insanla ailə həyatı biz qurduq. O çağdan bu çağdan da şad-ı xürrəm, mehriban ailə həyatımız keçir. Şamonun digər oxuduğu mahnılar həmişə xalq tərəfindən niyə görə yaxşı qəbul olunur? Çünki o səmimilik, o məlahət, o səsinin gözəl tembri, ahəngi, heç kimə bənzəməyən bir səs. Və əfsus ki, əlbəttə,
belə bir məqam gəldi ki, yəni amansız o, yəni xəstəlik, onun səhhətində problemlər oldu. Adətən deyirlər ki, insanlar qrip xəstəliyini ayaqüstü keçirdirlər. Biz öyrənmişik ki, qrip olmuşum, keçib gedər, heç nə olmaz. Çaydan zaddan içmirəm, bəli çaydan zaddan iç, keçib gedəcək. Lakin oldu da bu qrip xəstəliyinin məndə fəsadları çox ağır oldu. Belə dözə bilmədim. Məndə ağır fəsadlar verdi. Ona görə sadəcə olaraq qrip, biraz da allergik formada məndə var idi. Allergik qrip. Belə ona görə belə səhhətim ondan əmrə gəldi. Yoxsa heç o yaşıma qədər heç demək olar ki, iynə, dava, dərman nədir mən heç bilmirdim, bilməmişdim. Lakin gözlənilirdi, ola da bilərdi. Çünki çox çətin o rayondan o rayona, yağışda, qarda, küləkdə, soyuqda, oradan ora insan nə qədər dözsün. 10 saat, 15 saat mikrofon əlində oxuyursan, toy məclislərini aparırsan, aparmalısan, dəvət eləyiblər. Sən özünü tanınmış müğənni kimi gərək el məclislərini yüksək səviyyədə yola verəsən. İndi oldu, xəstəlikdir də. Çıxsam çala, əl çəkər aydan fələk, yalnız tapar məhrüsəm. Aman aman, aman aydadı dada. Zeynəb xanımlarova bizim böyük müğənnimizin bir gözəl kəlamı var ki, müğənni mahnının sahibi olmalıdır, qonağı yox. Mən bax deyə bilərdim ki, Şamu mənim mahnılarımda sanki ev yiyəsi idi. O, mən yaratmaqdan başqa, o özü elə gözəl baxışlar əlavə edirdi ki, mahnı sanki dönürdü. Yəni, özün də qalırdı məsəl ki, bax, mən belə heç fikirləşməmişdim. Yəni, əsli yaradıcı, ifaçı həmişə öz sözünü deməlidir və mahnı artıq məndən çıxıb onun olur və son nöqtədə də xalqın olur. Gözəl bir vətən oğlu kimi, el oğlu kimi, Azərbaycanlı oğlu kimi, gözəl bir həkim kimi, gözəl bir ata kimi, gözəl bir həyat yoldaşı kimi, öz Əminə xanımı həyat yoldaşı kimi, gözəl bir sənətkar kimi, gözəl bir insan kimi, qonaqpərvər, qəlbi yumuşaq, uşaq qəlbli bir insan kimi tanıyıram. Şamu İsayevi, yəni tək biz, yəni ola bilərdi ki, konsertlərdə, toylarda olurduq, bu kənara qalsın. Bizim ailəvi dostluğumuz var. Mənim ailəmlə bir yerdə onun ailəsini. Bugünə qədər də o dostluğumuz davam eləyir. Mənim 2 qızım, bir oğlum var. Böyük qızım ailəlidir. Ondan da bir nəvəm var. Dünyalar gözəlidir. Şirindən şirindir. O telefonda bizə dəfə, baba, mən səni çox istəyirəm deyəndə elə bilirəm, bütün dünya mənimdir.
mən inanıram ki, Şamo yenə də öz fəaliyyətini davam edəcək. Mən şəxsən gözləyirəm ki, ha vaxt biz yenə də yeni bir səhifə açaq. O səhifəni biz başlamışıq, o səhifəni davam edək. Ümumiyyətlə, mən istəyərdim ki, Şamo kimi ifaçılar əlbəttə heç vaxt yaddan çıxmaz. Şamo İsayev meydana gələn vaxtı onun ətrafında çox möhtəşəm müğənnilər olubdur, kalifey müğənnilər olubdur. Və əgər o kalifeylər tərəfindən Şamo İsayev qəbul olunubsa, ona yaşıl işıq yanıbdır, necə deyir? Deməli, Şamo özü də bu günləri kalifey demək olar, sənətkarlardan biridir və həmişə də olacaq. Şamo İsayeva Allah Teala nəvə də verib, evlad da verib, gözəl dostlar verib, gözəl həyat yoldaşı verib, gözəl ətrafında qohum əqrabadan əlavə çox yaxınlarını veribdir. Sənət verib, 2 sənəti verib ona, həm həkimlik, həm müğənnilik. Can sağlığı. Bundan gözəl onun üçün mən bilirəm ki, həyat işinə lazımdır. Neyin var, acanım gözüm yaşlı kölüm. Neyin var, acanım gözüm yaşlı kölüm. Yazıldı sen ağlama, görülecek günler var. Kıymetim bilmeyenler uzaktan bakar. Kıymetim bilmeyenler uzaktan bakar. Neyin var, acanım yoksa ağlıyor musun? Neyin var, acanım yoksa ağlıyor musun? Üzülmek fayda etmez, beni dinliyor musun? Kaderi zorlama hiç anlıyor musun? Kaderi zorlama hiç anlıyor musun? Mən belə başa düşürəm ki, əgər həyatda, ailədə səni duyan bir insan varsa da, necə formada yaşayırsan yaşa, xoşbəxt olacaqsan. Bunun başqa yolu yoxdur. Həyatda hər bir şeyi əldə eləmək olar. Lakin o xoşbəxtliyi özün qazanmalısan. O da özündən asılıdır. Sənə olan, sənin münasibətindən, sənə qarşılıqlı olan münasibət, ailə münasibətləri. Mən belə başa düşürəm ki, bu bir də ki, talehin yazısı qisməti var. O yazıdan da qaçmaq olmaz. O alın yazısından da qaçmaq olmaz. Mən bunu görmüşəm, mən bunu duymuşam. O yolu çətinliklərlə də olsa keçib gəlmişəm, artıq bu yaşa çatmışam. Ayrılık